Gənclər və İdman Naziri ilə Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının birgə icra etdiyi qlobal siyasi müzakirələrdə gənclərin fəal iştirakını dəstəkləmək üçün yeni əsasların yaradılması layihəsinə start verilib. Gənclər üçün dayanıqlı inkişaf məqsədləri üzrə yay məktəbi 3 gün davam edəcək. Açılış mərasimində Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının Azərbaycan ofisinin rezident nümayəndəsinin müavini Alessandro Fracassetti iştirak ediblər. Tədbirdə çıxış edənlər bildiriblər ki, ümumilikdə 2 il müddətinə nəzərdə tutulan layihənin əsas istiqamətləri Azərbaycan gənclərinin inkişaf imkanlarının genişləndirilməsi üçün zəruri sahələri əhatə edir. Layihə çərçivəsində Azərbaycan Birləşmiş Millətlər Təşkilatı modeli şəbəkəsinin və müxtəlif gənclər təşkilatlarının aktiv nümayəndələri 17 dayanıqlı inkişaf məqsədləri haqqında təlimdə iştirak edə biləcəklər.